Salam değerli dostlar, hər birinizi xoş gördük. İncəsənət verilişinin növbəti buraxılışı ilə qarşınızdayıq. Bugün değerli dostum, çox istədiyim, tək sənətkar kimi yox, insan kimi də çox istədiyim Nofər Şahlaroğludur qonağım. Doğrudan çox istəyirəm, həm sənəti, həm insanlığı, həm istedadı, həm dünyaya baxışı mən həmişə belə deyim, marağımı çəkib. Hoş gəlmişsən. Çox sağ ol, gözəl qardaş. Minnətdarım bu cür gözəl təqdimat üçün. Məncə də həyatda birinci növbədə sənətdən vacib insanlıqda şəxsiyyət. Çünki ən vacib keyfiyyət bulardır. Çünki mən həmişə deyirəm, bizdə insana sənətindən qabaq şəxsiyyət kontekstində baxılır. Ümumiyyətlə, bizim mentalitet elə deyil, yaxşı ki belədir. Başqa cür ola bilməz, çünki insanlıqda əsas. Səni mən, yəni tamaşaçılarımız çox filmlərdə, seriallardan, parodiya üslubunda tanıyırlar, amma mən başqa şeydən danışmaq istəyirəm. Sənətimizin problemləri çoxdur. Zaman-zaman mən də deyirəm, amma sən daha çox deyirsən, çünki sənin auditoriyan daha genişdir. Aktyorun savadlı olması vacibdirmi? Məsələn, mən aktyorluğu bitirmişəm, soruşurdum uşaqlardan ki, necə oldu aktyor olmaq istədin? Deyir, sinifdə şiddiyə eləyirdim, sinifdə nə bilim, gülməli, hamını güldürdüm, deyirlər, səndən yaxşı artist çıxar, aktyor da yox. Məsələn, mən amma 6-cı, 7-ci sinifdən bu sənət seçəndən nə bilim, Stanislavski'ni oxuyurdum, Mehdi Məmmədovun o tənqid əsərlərini oxuyurdum, nə bilim, Qulu Xəllov oxuyurdum ki, obrazların o müxtəlifliyini. Savadlı olmaq, nəzəri bilgilərə malik olmaq aktyora lazımdırmı? Ümumiyyətlə, birinci növbədə başlamaq lazımdır ki, ümumiyyətlə, savad hər bir insana lazımdır cəmiyyətdə, hər bir insana peşəsindən seçdiyi, yəni işdən asılı olmayaraq, hər bir insanın orta statistik savadı olmalıdır. O ki, qaldı yəni, sənət adamlarına, yəni sənət sahəsində çalışan adamlara, xüsusilə də aktyorlardır, rejissorlardır və digər işlər, xüsusilə qirayətlə danışan, yəni danışıqla məşğul olan insanlara, bunlara akademik təhsil lazımdır. Çünki bəyək qeyd elədiniz ki, o artist məsələsi var da, bəli, adamlar hələ çoxsa aktyorla artist anlayışını bir-birinə qarışdırırlar. Ümumiyyətlə, aktyor, aktrisa ayrı anlayışlı termindir. Artist, artistika ayrı şeydir. Artist, artistika ifaçı deyilir. Yəni, peşəkar artist janglör da ola bilər, ekvilibrist ola bilər, klon da ola bilər, sinxron bufana da məşhur adam da ola bilər, musiqisi və s. Hə, bütün hamı artist. Yəni, art incisənət ifaçı deməkdir. Yəni, baxırsan ki, uşaqlığı son gecəsində o nənə obrazında var ya, balamı alma saxlamışam, 2-3 filmə çəkilib o qaldı, o artistikadır, aktrisa sayılmır. Yəni, o tipli adamlar figuran deyilir ona, oyunçu deyilir. Ümumiyyətlə, təhsil çox vacib məsələdir. Çünki mənim YouTube-da yəni, təzə verilişim var, YouTube kanalımda, Baxda adlanır. Yəni, burada həmin o məsələləri mən orada mono olaraq, tək olaraq danışıram. Yəni, insanlara çatdırmağa çalışıram. Mətəsində bunu gələk çoxdan eləyəydim, eyb yox. 41 yaşında başladıq, evi yox. Yəni, hələ də gec deyil. Nə qədər ki, Azərbaycan insanı kim ki onu başa düşəcək, kim ki anlayacaq, laf əla. Anlamayanda qəmikəm, yəni, nə deyim yəni. Təhsil vacib bir şeydir. Çünki təhsilsiz adamı allatmaq, təhsilsiz adamı səhv yönləndirmək, təhsilsiz adamdan yararlanmaq, ümumiyyətlə, ondan çox pis istifadə eləmək çox rahatdır. Amma təhsil olan adam, akademik təhsili, peşəkar adamı. Yəni, bunu göstərəcəksən, necə bu səhvdir, bu belə deyil, bu belə olmalı, bu belə olmalı. Çünki bizim sahədə bu dəqiqə mən təhsilli, akademik təhsili olan aktyor və aktrisa çox barmaq sayı qədərdir. Yəni, heç 15-20 nəfər deyil. Düzdür, sayı çoxdur aktyorların, artistlərin, ifaçıların, amma onların təkcə aktyorlardan getmir söhbət, müğənnilərdən gedir söhbət, istər estrada janrında, istər pop, istər muğam janrı, klassik, istər melaton oxuyanlar, fərqi olan çoxsuz təhsilsizlər. Yəni, adi, mən o verilişdə də bunu deyirəm, baxırsan ki, müğənni mahnını ifa edir, amma onu öz verilişində deyim ki, burada deyirəm, yəni, Məcnun obrazını oynayır adam, neçə ildir, oxuyur ki, yandı canım hicr ilə. Vəsliru xiyar istərəm. Yəni, adam xiyar deyir də. Yəni, bu başa düşmür ki, Füzuli deyib, yandı canım hicrilə vergül, vəsli, ruxi, yar istərəm. Üç sözdən ibarət mürəkkəb sözdür də. Yəni, yarın camalının təsviri. Təbii ki, onu heç bilməyəcək o adam. Yəni, onu bilməyə qalsın qırağa. Heç olmasa sözün səslənməsi var da, burada melizm var, burada kantası var, bölgüsün düzdür. Yəni, xiyar deyil də, özür istəyirəm. O boyda yəni, status olan aktyordur, amma bilmir ki, oxuduğu sözün mətnin, yəni, vurğusunu səhv deyir. Bunun üçün də nə olmaq lazımdır? İstedadlı adam olmaq
olmalısın. Oxuduğun sözün mənasını bilməlisin. Çünki əgər müğənnilik, təğənnilik sənəti Aristotel də deyib bunu poetikada. Triadanın üstündədir, üç bucağın üstündədir. Söz, musiqi, ifaçılığı üç bucaqdır. Yəni yaxşı söz varsa, yaxşı musiqi varsa sənin ifaçılığın yəni onu pis oxumağa ixtiyarı yox. Haqqı yoxdur. Ona görə də bu üç bucaq görürsüz Sovet dövründə, post-Sovet vaxtı, köhnə Sovet dövründə məsəl üçün necə gözəl mahnılar səslənirdi. İfaçılar peşəkar idi, söz dəyərli idi. Məsəl üçün Bəxtiyar Vahabzadə, rəhmətli Zeynal Cabbarzadə falan. Və musiqilər də kim bəstələyirdi? Ta ki Vasif Adıgözəli, bu Elza İbrahimov, məsələn, Tofiq Quliyev, Qaraqəlimin Sabit oğlu dəfə yəni say siyahı böyükdür. Bu ifaçılar da peşəkar olanlar Nərminə Məmmədova kimi ya Elmirə Rəhimova kimi ya falan beşməkən bu say uzundur siyahı. Görürsən nə gözəl məhsul alınırdı. Mirzə Babayev kimi adam. Yəni peşəkar amma indi yoxdur. 3 dəqiqədən çox olmur. İndi 8 dəqiqə oxuyurlar. Bir də bir məşhur müəllim var, həmişə mahnı oxumamışdan öncə elan edirdi. Sevgilimsən maral kimi. İndi isə axırı ona başa saldıq ki, sevgilim sən maral kimi yox. Sevgilim sən maral kimi üzməyə kimdən öyrəndin? Sevgilim sən maral kimi mahnısını sizin üçün oxuyacaq. Və belə hallar var idi. Bir də bugün ən böyük bəla düzdür. İndi biz aktyor sənətindən filandan danışırıq. Amma görsən müğənnilərin, mən də azdan çoxdan cızmaqarı eləm, şeiriyyatla məşğulam. Nə qafiyə var, nə heca var, nə vəzim var. Musiqi bəlkə də gözəldir. Amma diqqətlə qulaq açsan görsən, gəlmişəm, görmüşəm, qafiyədir. Baxmışam, nə bilim, neynəmişəm. Uyğun gəlməyən bir şeylər o məni uzaqlaşdırır dərhal, o qırıqlıq. Və o elə adi, misal üçün, adi deməzdim, böyük klassikadır. Nəriminə Məmmədovanır, o rəhmətli Qəmbər Hüseyni, Ay Işığında mahnısı var da. Yəni, mahnının adı sözlərində, Ay Işığında da, bu Ay Işığında. Yəni, deyib, mən səni gördüm, Ay Işığında, mən səni gördüm, Ay Işığında. Vurğu Ay Işığında da, bu bütün müğənnilər oxuyur ki, mən səni, kimi, məndən səndən getimdə söhbət Ay Işığında gedir ki, bütün təsvirlər, məhəbbətlər, proseslər, mən səni gördüm, Ay Işığında, könlümü verdim Ay Işığında, tez ki. Bu gör nə qədər primitiv bir şeydir ki, mən səni gördüm, yox, mən səni gördüm, Ay Işığında, yəni ki, məqsəd Ay Işığını vurğulamaq, həmən şeydir. Yəni, sevki sevən mərd olar, qul əsiyə, qul sevki sevən mərd olar, bunu xalq artist oxuyur. Sevki? Sevki sevən mərd olar, sevməyən namərd olar, sevərsən, ayrılarsan, bax, bax, bu deyib, bu qoşmadır, bax, fikir xitabdır. Bu yaman dərdir. Sevim ki, sevən mənim de onlar, hələ o ki qaldı artistizmə, hələ onun ifaçılıq şey, ondan söhbət gedirməz. O Rəşid Behbudovda, o manadan öncə bu sifət quruluşu var idi. Bəli, bəli, hazırlamaq. Mən bir dəfə, bir də kətdə uşaqlar soruşur. Nə var deyir, söz əzbərisən deyirsən. Deyirəm, bax, orada yazdım, mən səni sevirəm. Vurğuları, mən səni sevirəm. Yəni, düşünmə, başqaları da sevir. Bunların içində bir dənə mən səni sevirəm. Mən səni sevirəm, baxma yanımda ayrı qızlar var, amma mən səni sevirəm əslində. Mən səni sevirəm, başqa bir münasibətim yoxdur. Bəli. Ay da, bu üç dənə vurğu ilə deyir, necə də dəyişir. Deyirəm, indi gör, bir dənə monologu öyrənirsən. Monolog ən çətindir mənim üçün. Bəli. Mən həmişə onda zəif olmuşam. Orada durğular, vurğular, işarələr, bənzətmələr, nə bilim, o hamısı dəyişir. Ümumiyyətlə, qirayət indi. Amma bizdə var bəzi aktrisalar, özəm münasibətimdə yaxşı olan monoton gəldi, baxdı. Elə bil deyir ki, filmlərdə də var, deyir, ana sənə nə oldu, ana, ana, bax mən necə sürüçüydü, ölüb ey anası, ana, eləmə, ana, adam onda, sonra deyirlər, bax də, Səhvə mənim, bizim şey, seriallarımız var, filmimiz var, baxa bilmirəm, bax, mən özümə söydürürəm onu. Mən Şəfiqə Məmmədova, Şahmar Ələkbürov, Fuad Poladov kimi müəllimlərimə xəyanət eləmiş olurum axı. Bəli, yəni. Qirayət ümumiyyətlə necədir, dublyajlarda da vay, vay, vay. Belə danışıdır, sən neynirsən, bir var obrazı götürəsən, təmiz danışmalısın da, tərtəmiz, o dişinin dibindəki o tüpürcəyin də effekti özünü göstərməlidir. O çox, çox bərbad vəziyyətdir. Çünki mən özüm bu sahə mənə niyə görə birbaşa mənə yaxındır? Yəni, bil vasitə yox, bil vasitə mənə yaxındır, bəli. Çünki səsləndirmə, dublyaj, belə deyək, var səsləndirmə, dublyaj. Biri var ki, üstünə 30 durmaq, sinxron səsləndirmə, bunlar ayrı-ayrı şeylərdir. Adi baxırıq, kanallarda səslər var da, televizi kanallarının səsidir. Filan beşirikən verilişlərin gözəl. Elə bir ki, qardaşı tuturlar silahı ki, oxu, bu o deyil, bu kanalın səsidir. Yəni, baxaq, uzağa getmir Rusiya.
Ne kanal yapıyor bunu? Sen hissedirsen ki sen Rusya'nın en merkezi kanalı, açık derim burada demek olurdu. Evet. ORT kanalının sesidir. Adamın başka cür onu seslendirme ihtiyarı yoktu. Ama bu adam okuyor ki güzel verişlerimiz ele bir ki kardeşe eziyet veriliyor. Yok bu karakter değil. Bu yemek verişidir, bu siyasi icmaldır, bu idman verişidir, bu şovdur, bu da ki dini filmdir. Ya bunların hamısının karakteri var. Dublajda mesela için son neçe illerde ben bakıram da özüm de 2005'ten 2006'dan ne kadar bədii film, reklam, cizgi filmler seslendirmişim de. Ben herden oturup fikir yaşadım ki ilahi burada necə çetin vurğular vardır da necə qəribə pauzalar var. Mesela görmüşük de biz büyük aktörlerimizi rəhmətli Şahmar Ələkbərovun atılmış Səməndər Rızayeva kimi yani Allah canını sağ eləsin Eldəniz Rəsulov kimi biz bir çox bədii filmleri səsləndirmişik. O kadar çetin prosesdir ki çünki burada audiovizual məsələ vardır. Biz görünmürük amma görünən məhsuldur. Biz onun arxasında gizlənirik. Biz o kadar onu gözəl canlandırmalı ki yani artıq tamaşaçı baxanda deməli ki nə gözəldir bu. Məsələn ki biz Şreki səsləndirəndə mən Şrekin uzun qulağın eşeği səsləndirdim. Bu çox məşhur aktyorlar. Eddie Murphy onun orijinalda səsləndirir və mənə deyəndə mən oturdum behind səhnələr var da kadr arxası. Baxdım ki ilahi orijinal səsdə Eddie Murphy bunu necə gözəl səsləndirib. Ruslar da gözəl səsləndiriblər, Türklər də Okan Bayırgən səsləndirib. Baxdım ki mən bunu pis eləyə bilmərəm. Və birinci qulaq astım ki Eddie Murphy-nin orijinal, yəni o eşeği necə tapıb səsi. O orijinal səsi var. Mənim onu başqa cür səsləndirməyə ixtiyarım yoxdur. Eldəniz müəllimin onu gözəl səsləndirir. Həm Şrek, həm eşeğin ikisi bir yerdə çox çətindir. Onlar paraleldir. Çünki paralel gedir. Şrek ayrı xarakter. İki dəfə dublyaj olunur. Bir dəfə ANS-də, bir dəfə deyəsən ASTB-də. ANS-də də var, ASTB-də də olur. Xəzər yox, bütün televiziyalar səsləndirir. Onu eləyib. Eləyiblər onu. Rəhim Kukla Teatrı Rəhimov onu səsləndirmişdi. Hərə bir cür səsləndirib. Allah verdi mənimlə səsləndirmişdi. Mən bax bilmirəm də mən sırf baxdım Eddie Murphy-yə çünki mən orijinala baxıram. Hansı kanalınkidir? ARB-də, Region TV-də 2011-də. Mən yəni dublyaj o qədər ciddi bir şeydir ki, yəni burada sənin başqa cür olmağa ixtiyarın yoxdur. Sən əgər tutaq ki də məsəl üçün baxırsan orijinala, bunu oynayıb tutaq ki Mironov. Biz Mironovu görürüksə artıq insanların milyonlarla da Mironovun səsi yaddaşlardadır. Həm təsviri, həm səsi. Sən o başqa cür eləyə bilməzsən. Təqlid eləmək ayrı şeydir. Biz dəfələrlə reklamda bununla qarşılaşırıq və əsəbləşirəm mən. Gəlib deyir ki, "Nofer, bu reklamda bunu səsləndirmək lazımdır. Qəhrəman kimdir? Kot Matroskin." Alek Tabakov rəhmətli bunu yazıb da, düzdürmü? Deyir bunu səsləndir. Mən baxıram reklama ki, Matroskini Tabakov səsləndirməyib. Çünki 2021-də Tabakov rəhmətə gedmişdi. Deyim əzizim, orijinalda Tabakovdur. Bu Tabakov deyil. Aktör də adamla Allah var, təqlid edib yamsılamağa çalışıb da. Tutaq ki, orada orijinalda məsəl üçün Tabakov deyir ki, məsələn, "Nu şariqətim yamur zilxan" danışır belə. Bu aktör də çalışıb onu eləmək. Deyirəm əzizim, mən hal-hazırda verilən materialda bax səs bu qardaşın səsidir, bilməyim kimdir. Amma lap orijinal kökdə Matroskini Tabakov yazıb. Alek Tabakov, Allah rəhmət etsin. Ya bunlar o qədər ciddi məsələlərdir ki, məsəl üçün gəlib deyir ki, Nəsibə Zeynalova səsləndirmək lazımdır bu reklamda. Deyirəm əzizim, Nəsibə Zeynalova Azərbaycanda ən gözəl təqlid edən Allah canı sağ olsun, Qorxmaz müəllim Əli Canzadə, bizim alimimiz, bizim aktyorumuz, estradamızın banisi deyərdim ona. Belə də fakt. Qorxmaz müəllim güllələmə təxirə sandırdı, onu o qədər gözəl səsləndirib ki, və əhalinin 90% bilmir ki, o Nəsibə xanımın səsi deyil. Çünki 93-cü ildə çəkilən film 2003-də səsləndirməyə yetdi, problemlərə görə. Nəsibə xanım da xəstə idi. Onu Qorxmaz müəllim o qədər gözəl səsləndirib ki, Fuad Poladov rəhmətliyin dialoqları var. Onu çox bilmir. Qorxmaz müəllim onu ideal səsləndirib, təqlid ayrı şeydir. Baxan ölkə Nəsibə xanım, Nəsibə xanım deyir. Yəni bu çox çətindir. Mən də bir də bir cəhd elədim onu. Mən cəhd eləmədim, daha doğrusu Qorxma mən sənləyim filmində. Orada 6-7 cümlə idi. İkinci partiyada Qorxmaz müəllim İranda idi onda müalicə ilə bağlı. Məcbur mən yazmışdım. O deyildi, amma çalışdıq onu eləyə. Yəni bu ciddi məsələlərdir. Bu fərqlənmir, bilinmir. Yo, yəni ki indi bilirsiniz nədir? Yəni bu dublyaj o qədər ciddi şeydir. Dublyajın öz spesifikası var, dublyajın öz üslubu var, xüsusiyyətləri var, çətinlikləri var. Bir elmdir. Yəni bu o qədər çətin bir şeydir. Yəni oturursan, baxırsan ki, bunu o qədər gözəl utrilvəc eləmək olmaz. Yəni artıq da eləmək olmaz, əski də eləmək olmaz. Artıq elə də şit alınır, əski yerində çatışmır. Amma yerində olana baxırsan, məsəl üçün Allah rəhmət etsin Yaşar Nuriyə. Məsələn, Yaşar Nuriyə mən niyə çox istəyirdim? Bütün ölkə onu çox istəyir və istəməyə məcburdur. O sağında da parodiya eləyirdin. Hə, bir-iki dəfə eləmişdim. Gör, belə gülümsəyir, əşkilcə özümə sənət tapdırdı. Hə, Yaşar Nuri Basatın Təpəgözü öldürdüyü boy var cizgi filmidir. 2008-ci ilin cizgi filmi, səhv eləmirəmsə. Yaşar müəllim Təpəgözü səsləndirib orada. And ola Allaha, Siklop yoxdur Təpəgözü, yəni orijinalda da. Yəni adam qulaq asanda, baxanda cizgi filmdə təsəvvür edirsən ki, təxmin
edirsən ki, əgər Siklop qədim Yunanistan tanışsaydı, elə belə danışardı. Yəni, insan nə qədər, yəni Yaşar müəllim mənim üçün nə qədər böyük aktördür. Bütün janrlarda, bütün stilistikada, bütün üslublarda, akademik teatrda, opera, balet teatrı, musiqili teatr, estrada, klounada, kukla, bütün janr stillərdə oynayan aktördür. Amma o təpəgözü elə səsləndirir ki, baxırsan ki, ay Allah, adam elə bir ki, Siklop necə ola bilər? Aman gözüm, vay basat, acından ölürüm. Elə bilirsən ki, Siklop belə danışardı. Bax, buna deyirlər ustalıq. Bu yəni, kral deyir, Çəməndar Rzaevin ilacından baxandan sonra deyir, mən bunu əvvəlcədən eşitsəm, tamam başqa cür oynayam. Təsəvvür etsin, nə deməkdi bu? O, o birinci yerə çıxmış. Mən ona baxmışam, ASB-nin arxivində. Dəhşət, Səməndər Rzaev rəhmətli onu elə yazıb, elə, baxırsan ki, bəli doğrudan da necə onu, elə bilsən ki, tamaşanı Səməndər Rzaeva yazıblar, elə Səməndər Rzaeva oynayır, yəni onu aktorla baxıb. Bəzi filmlər var, sən yəqin ki, uzaq sahələrdə rusca baxmırsan, rusca. Təbii, təbii. Nə qədər primitiv çıxır, hə, amma hə. Əli Zeynalovun Allah səsləndirməsi bu da axırı, amma da fisiyo, hə, onçinə, Əli Zeynalov. Yəni o şeylər də var. Əli Zeynal ümumiyyətlə Seyirli Xalatda da çox, bir qalan sirində də çox möhtəşəm oynayıb. Yəni o xanlı simlərlə möhtəşəm. Yusif Vəliyevin səsi. Allah rəhmət eləsin. Əli İskəndərov. Hətta deyir araları yaxşı olmuyor. Axırıncı aşkı o onun səsini, Əli İskəndərovun səsini o səsləndirib. Deyiblər ki, hə, kim yazsın deyib, qadam Yusif deyib. Baxın, yox. Görün, məsələn, çox gözəl mən məqama toxundum, əziz qardaş. O hətta doğrudan da. Bəli. Təsəvvür eləyin ki, hamı deyir, mən heç kimi kiçiltmək istəmirəm. Ha, Şamil Süleymanov gözəl aktyorumuz, xalq artistimiz, dostumuz da həcək. Amma o Papaq filmində şəxsən mən ona baxanda, mən Şamil müəllim yaxşı oynayıb orada, amma orada Yaşar Nuri rolu böyükdür. Ay Hüseyin, demə Məcnun. Orada Yaşar Nuri'nin qatqısı çox böyükdür. Mən demirəm, Ədil İskəndərov böyük aktyordur, böyük pedagogdur, rejissordur. Amma axırıncı aşırımda Kərbəla İsmail obrazının uğurlu alınmasında 40% rol Yusif Vəliyevdədir. Deyir, namusunu da ver, qeyrətini də. O necə o obraza çıxsusu ki? Məllim, o deyəməzdir. Heç vaxt, yəni o gücü ki, necə verib ki, dar qursaq ol məqamlı, gözünüzə, onu necə gözəl, belə kompaktla, o Yusif Vəliyevin yüküdür. Eləcə də Ədil İskəndərov çox ağıllı adamdır. O Müsyo Jordanda da necə verib Əli Ağağayevə qəhrəmanını. Necə gözəl. Adam bu deyir, şahbaz hara gedir? Necə? O qədər gözəl xarakter verib ki, Qarabağ bəy Hatəmxan ağanı, yəni o qədər gözəl səsləndirib ki, orada yəni Ədil İskəndərov onu eləməzdi. Hətta o münasibətlər yaxşı olmayanda orada foto film provlarında Dağlarda Döyüş filmində. Dağlarda Döyüş filmində həm Ədil İskəndərov olub, həm də Yusif Vəliyev. Deyib Yusif Vəliyev. Hə, amma deyib, təbii ki də yarınmaq üçün deyib, Ədil mənim siz daha yaxşısınız deyir, ya o kimsə o Əbləd daha yaxşı oynayır. Və belə deyib, yəni bu da iz. Ona görə də həmin o kinosuz yan direktor olanda filmlərimiz ən belə qızıl hədəsə. Bəli, Əhməd Arda da o olub. Əhməd Arda da özü Leyla Bədirbəyli ilə oynayıblar bu kino provlarda, çəkilişlərdə, sınaq çəkilişlərində. Məmməd Rıza Şeyxsamanov da Nəcibə Məlikovu da oynayıb. Ədil İskəndərov direktor olanda deyib ki, qadam. Məmməd Rıza oynamalı. Doğrudan da daha yaxşı alınır. Yəni, Ədil İskəndərov da gözəl oynayır bunu Leyla xanımla. Amma deyib ki, yox, Məmməd Rıza Şeyxsamanovla Nəcibə xanım oynamalı. Doğrudan da. Dəli Kürdə Leyla Bədirbəyin yada salanda bununla uyğunlaşdığında gözəl o da oynaya bilərdi. Təbii oynaya bilərdi, amma amma deyib, yox, Nəcibə Məlikov oynayır. Məmməd Rıza, Məmməd Rıza Şeyxsamanov. Onların dueti çox belə orijinal, fərqli anlamda. Yəni, bu böyük, sənətkarın böyüklüyünə. Kino demişkən, bəzi dostlarla söhbət edəndə belə qənaətə gəlinir ki, axırıncı bizim Babat filmimiz fəryad olub. Ondan sonra çəkilən filmlər o səviyyədə deyil. Sən razısan mı? Bu kino ümumiyyətlə elə bir mövzudur ki, mən ümumiyyətlə kino haqqında danışanda da deyirəm, kino mürəkkəb, sinkretik, audiovizual həlli olan ekran sənət təsvirdir. Yəni bu elə bir sənət növü nümunəsidir ki, yəni burada hamı deyənməz ki, kinonu oturaq hamımız təhlil. Kinonun ümumiyyətlə janrları var, stilistikası var, üslubu var, növləri var, formaları var. Kino konkret bir fikir deyil. Ümumiyyətlə birinci növbədə kinodan danışanda təsvirdən danışmaq lazımdır. Çünki kino təsvir sənətidir. Nəzərə alsaq ki, plyonka kinolent məsələsidir. Azərbaycanda son dövrlərdə ümumiyyətlə kinolentə çəkilən film çox azdır. Məsəl üçün də indi Fəryaddan lap bu yana 93-dən bu yana çəkilən müstəqillik dövründən bu yana tutaq ki, səhv eləmirəmsə Günaydın Mələyim deyir, Oktay müəllimin filmidir, Çölçüdür,
sonra azdı da. Ofsaçı doğru filmdi. Hep onları bir say itibarına yıxsaq bir neçə filmdi. Amma o ki qaldı müharibə mövzusuna, batal mövzu ən çətin mövzudur. Kinoda ən çətin mövzudur. Fəryad filmi mənim qənaətimlə mənim təhlilimə baxsaq biraz belə kinoda anlayışlı olan adam kimi. Mən ümumiyyətlə filmin ssenarisini çox bəyənirəm. Allah canı sağ olsun Vaqif Mustafayevin. Vaqif müəllim çox istedadlı adamdır. Azərbaycana mən deyirəm sonuncu magikant. Mən elə hesab edirəm. Vaqif müəllim çox istedadlı adamdır. Vaqif müəllimin stilistikasından tutmuş, ssenari müəllifi kimi, rejissor kimi, ümumiyyətlə istedadlı adamdır. Kinonu bilən adam. Bəli, bir yek kəlmə. Vaqif müəllimin stilistikası. Fəryad filminə üz-üzü çevirin baxın, yəni qulaq asın, baxmayın, güləcəksiniz. Film başlanğıca sarkastika üstündədir. Fəryad filminin detalizasiyası var. Fəryad filmi başlanğıca detal üstündə qurulan filmdir. Fəryad filmi ağrını, müharibənin prosesi və real time nəzərə alaq. Çünki müharibə gedə-gedə, Allah rəhmət eləsin Ceyhun Mirzəyə, gedə-gedə çəkilir film. Hətta müharibə bölgəsində Tərtərdə, Qutakeyfurdə, Murovda çəkiliş gedir. Müharibə gedir, Kəlbəzəri atırlar, ta ki Ağdam müharibə gedir, burada Sırxəbəndi alırlar. O proses gedə-gedə çəkildilər o filmi və istər real time anlatmış, sonra Fəryad filmi müharibə filmi kimi ona görə uğurludur ki, səsləndirmədə fikir vermişsiniz də erməni dilində o qədər səlis səsləndirmə olub ki, Azərbaycanda orada Allah rəhmət eləsin Oktay müəllim də olub orada, Vidadi müəllim də, Elmirə xanım da erməni dilini o qədər mükəmməl səsləndirib ki, ermənilər baxıblar Yerevan filmə deyiblər ki, eta klassika. Erməni düşmən o vaxt çünki bəli, çünki çox düzgün səsləndirilib, çox düzgün təqdim olunub. Allah rəhmət eləsin Fikrət müəllim. Baxırsan ki, aktyorlardan orada cəmi bir dənə Gürcüstan xalq artistidir, orada Xoren arvadının hamısı Azərbaycan aktyorlardır. Amma kast deyirləri belə deyək, kast seçim o qədər ideal seçilib ki, yəni orada mən deyəməzdim ki, orada kimsə səhvdir. Yəni orada epizod Şamil Mahmud Beyev kimi adam hətta o kinonun çəkilişlərində istəmirmiş onu oynamaq yaşlı vaxtları. Aşı istəmirəm onu oynamaq, o erməni oynayır axı Sambeli də, nə həkimi. Onu bu yəni baxın Kənan Məmmədov kimi adam, ya filmin operatoru Allah can sağlığı versin bizim sənətkarımızdır. Filmin operatoru orada gəlir, Sumbatyanı oynayır, coğrafiya elmləri namizədi Sumbatyan bir az cümləsi var. Yəni ideal kast var. Ceyhun Mirzəyevin bax uğuru onda idi. Yaxşı traktovka var, kino içində qəşəng kino estetikası verib. İkili final verib. Yəni o kino ən düzgün, ən gözəl təqdimat var. Pripadnesenyi var. Fikir versiniz, kino necə təqdim olur? Yağış yağdı, külək əsdi Evangeliyadan, İncildə misallar. Yəni təqdimatına kimi və simvolizasiya simvollarına kimi zəngin filmdir. Amma mən deməzdim ki, məsəl üçün, ümumiyyətlə Azərbaycanda elə bədii filmlər az çəkilir. Televiziyada çox nümayiş etdirir. Bəli, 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 tam razıyam. Məsələn, populyardır. Məsələn, 60-cı illərdə elə filmlər var ki, daha şey devirdi ama mesela biz neye baktık uzak sahillerde falan Böyük Daya on olan arasında bir Cermuş şehrinde filmi benim için Oscar'a layık filmdi. Çünkü bəli. Orada daha underground. Çünki bəli, populyarizasiya məsələsi var ki, film var ki, ildə bir dəfə verilir, film var ki, həftə 3 dəfə verilir. Təbii ki, insan çox gördüyü şeyi, amma mən bu dəqiqə məsələn bu yaşımda kinonu sizə 100 dəfə versinlər, mən ona baxmayacağam. Amma bir dəfə oturub baxaram, məsələn, Yapon və Yaponiyalı filmi var, Vaqif müəllim. Mənim dostum oynayır orada. Baş oldu. Əla oynayıb Davud Yapon oynayanda. Baxırsan ki, o əla filmdir, amma 3 ildə, 5 ildə bir dəfə verilir. Və yaxud da ki, tutaq ki, hansı film deyim, məsələn, Qara Daşlar filmi əslində köhnə filmdir, amma altında böyük dəyər dayanır. Amma elə film var ki, gündə 100 dəfə verirlər. Məsələn, yəni açıq deyirəm, Ulduz filmi mənim üçün kinematoqrafiyada ən zəif filmdir. Hətta C kateqoriyalı film saymıram. Çünki filmin dramaturgiyasını, yol əhvalatının özü də, yəni Teymur Bəkizadənin filmin mənası yoxdur. Yəni o qədər primitivdir ki, yəni onu plyonkaya çəkməsəydi, indi kimi HD-yə çəksəydilər məsəl üçün, o kinonun heç bir mənası yoxdur. Kinonun dramaturgiyası yoxdur. Novelba bizdə təzə komediya aktyorları çıxıb. Daha çox ləhcə ilə udurlar. Bu ləhcə olmazsa bu komediyalara baxılar mı? Ləhcə, dialekt, şivə, izaqlos və aralıq keçid ləhcələri Azərbaycan dilində, ədəbiyyatında, dialektologiyada, ədəbiyyat nəzəriyyəsində və sənətin qanunlarına görə yalnız o zaman istifadə olunur ki, təkcə bizdən getmir, bütün dünya xalqlarında bütün dillərdə var. Hamısında dialekt var, bütün dillərdə var, hamısında. Təbii ki, sağlam kök dillərdən gedir söhbətə, törəmələrdən danışmıyor. O zaman istifadə olunur ki, obrazın, qəhrəmanın, mətin daxili və yaxud da mətin xarici fərqi yoxdur. Obrazının tamamlanmasında labüddüsə, çıxılmazdısa və birbaşa prosesə xidmət edirsə istifadə oluna bilər. Nöqtə qutarı. Amma yalnız çıxış yolu kimi, xüsusi bir rəng kimi, ay Allah, bunun dalında gizlənimə qadan alınmaq oruna yox, hə, bu aktyor oyunu deyil. Buna deyirlər acizlik.
D'Artagnan, Alexander Dumas, D'Artagnan ve üç müşketör. D'Artagnan əyalətdən gəlir. Əsərin axırındakı amma onun məzəni, daxınçılığı da. Bütün əsərlərdə var ya, bütün klassik əsərlərdə var ki, kimsə hansısa bölgədəndir. Amma bu o demək deyil ki, Aleksandr Dumas savadsızdır, dayı lan ətərlə ki, gülməli hansın D'Artagnan, elə deyil. Bu qəhrəmana xidmət edir. Və yaxud da ki, 12 stulda hardan gəlir, falan qəhrəman, o Asta Bender, bu hamısı... Fətişdə də var. Bəli, bu ona Gogol savadsız deyildi, Xlistakovu falan kəsir. Ona görə ki, bu oradandır, ona xidmət edir. Biri də hikayət, Molla Xəlil, İbrahim Xəlil kimyagər, Allah Axundova rəhmət eləsin. Əsər haqqında recenziya var, bunu mən demirəm, Axundov deyir. Deyir ki, əsər yalnız nuxallar üçün nəzərdə tutulub. Bu əsər nuxada Şəkidə tamaşaya qoyulmadı. Mən Şəki teatrından baxdım, o qədər güldüm ki, əslində o elə böyük komediya deyil əslində. Amma Şəki üçün yazılıb, o zarafatlar, proseslər, bütün lokasiyanın özü Şəkidir. Fikir verəcək, onu gəlir, Molla gəlməyibdi. Mən ona bax, Şəki olduğuna görə yox, çünki proses, çünki özü də Şəkidir, Axundov, Nuxadan idi, Şəki üçün yazılıb. Yalnız elə oynanılmalıdır, əsərdə recenziya da yazılır, və bu? Başqa yerdə bəlkə də qəbul olunmaz. Qəbul olunmazdı, amma bunlar neynilə siz demiş ki, bütün Azərbaycan, hansı seriala baxırsa, blok səviyyəsindən tutmuş, xalq artistindən gəbir, atan uşaqlar neynir. Bunlar başa düşmürlər ki, İsmail Şıxlı savadsız adam deyildi və yaxud da ki, Salam Qədirzadəsi, o birisi. Bu adamlar after mətni yazanda baxırdı ki, bu ne üçün nəzərdə tutulub? Tutaq ki, bu qəhrəman hardandır? Bu zoruna kəndin əhvalatları, Elçin hara yazıb? Allah can sağlığı versin bizim xalq yazışımızı. Bu zorladan gedir söhbət. Avtomatik olaraq lokasiya Bakının kəndidir. Bəli, elə danışma. Yox, məna yoxdur da. Gəlir, hadisə yox. Hadisə yox, proses yox. Bəli, heç nə yoxdur. Ancaq axşam ləhsə. Ən ağır sanqaldan olmaq uşaqları. Ha, ona deyirlər lağ. Üç heyecadır. Və salam. Mən ona, yəni bunun cavabı budur. Türkiyə serialları. Bəli. Bir ailədir, tutaq ki, Qara Dənizdir. Tam razıyam. Amma orada faciələr olur. Tamamilə. Amma danışırlar. O öz yerindir. Bəli, tam razıyam. Bir nə bilim, Muğladandır. Muğladandır, bəli. Oradan danışır, görsən ki, amma hadisə var. Hadisə var, proses var, dramatik. Yəni bizdə o ləhcə olmasa, mən bir anda fikirləşək, ləhcə olmasa, mən bəzən irad bildim. Rafaelin coşğunda da var. Böyük aktyor, artist dedadla. Amma bəzən deyim, bu yer artıqdır. Hə. Çox artıqdır. Məsələn, bəzən... bəli. Rafael coşğundur. Bizim sizin yəni ümumiyyətlə qrup mən deyərdim ki, ən yaxşı qrupdur 90-95-ci il. Vüqar da Əbdülov da meyxanaçı bizim aktyorumuz, dostumuzdur. Bəli. Lalə Rustamova idi, sonra Azər Axşam. Metis Maksudsi o qrup, o istedad adamlardır. Rafaellə coşğunla bizim münasibətimiz var. Yəni bu adamlar gözəl aktyorlardır. Amma bəzən görsən ki, hə bunu eləməsə Rafaelin öhdəsindən gələ bilər. Çünki mən onların gənclər teatrında, tamaşalarına baxmışam, məktəbi baxdı. Onlar istedad adamlardır. Onlar qladiatorla, Spartakla baxmışam. Yəni bu adamlara bəzi məqamlarda aksent lazım deyil. Yəni bəzi məqamlarda onsuz da üstü öhdəsindən gələ bilər. Çünki onlar çox istedadlıdırlar. Estrad aktyoru kimi Azərbaycanda son 30 ildə mən Rafael və Coşqundan o tərəfə aktyor tanımıram. Çünki adamların rəqs, musiqi alətinə ifası, təqlid, yəni parodiya ayrı şeydir. Parodiya sinxra bufana da ayrı jandırdır. Bundan danışmışam mən ümumiyyətlə. Mono oyunları, səhnəni zalı doldurmaq 2 saatda 15 dəqiqə 2000 nəfərlə söhbət edir. Çox rəngli, çox çalarlıdırlar. Bizim biz qrup olmuyor amma ümumi kurs olmuşuq. Patok deyə Tunzolar. Allah rəhmət eləsin biz ona. Allah qəlbəl kurs tamaşalarında o qədər ciddi. Allah bir dəfə bir ana oynadı. O orada bir monoloqu var. Səhnəci idi təbii ki. Bir hissə də bütün tamaşa aşağı kurslarda hazırlamırlar da müəyyən bir hissəni. Elə oynadı, hamı ağlayırdı. Mən deyirdim ki, hələ o 3-cü, 4-cü kursda oxuyanda deyirdim ki, yeni bir günəşdir bu. Dedim bu adam inkişaf eləsə Nəzmə Zeynalovanda, Münəvvər Kələntərində, Afaq Bəşir qızında kölgədə qoyacaq. Oxumağı, oynamağı baxmayaraq ki, dolu canı idi. Amma axırı gəldi topuş səviyyəsində. Elə orada da qaldı ləhcə falan. Düşünmürəm ki, tutaq ki, mən Əlağa Ağayevi təqlid deyək də. Bəli. Demək, təqlid eləmək üçün mən onu çoxlu dinləməliyəm mi? Əlbəttə ki. Və səsi dəyişməyi dinləmək istəyərəm. Bax, o təqlid bağlı çox suallar veriblər. İndi parodi deyirlər, tamam, təqlid ümumiyyətlə fitrətdən gələn bir şeydir. Yəni, birinci növbədə Allah Taala insanlara səs teli verib. Bu, orta məktəbin 5-ci sinifi Azərbaycan dili kitabında da var. Onu oxuyanda hamı oxuyub. Bütün kitablarda yazılır o. Səs telləri Allahdan verildi insana yalnız danışmaq üçün. Vəssalam. Bunun başqa funksiyası yoxdur. Səs tellərinin 3 vəziyyəti var. Belə vəziyyətdə olanda, yəni bir-birinə bir bağlı vəziyyətdə olanda, o insan qışqırır, nəsə eləyir. Məsələn, biraz belə aralı olanda, insan harçsa belə olanda,
söhbətini eləyir. Amma belə boş olanda susursan. Amma indi təsəvvür insanlar nə eləyir? Ari oxuyur, desə opera oxuyanları. Məsəl üçün rock oxuyur, yamslayır, nə seyir. Səs telləri biz hansı vəziyyətdə olur, hansı pozisiyada olur? O Allahın verdiyi fitrətdir. Məsəl üçün meyxanaçılarda bir fitrət var. O səsdən istifadə musiqiçilərdə xüsusilə, qiraətçilərdə, dublyaj aktyorlarında səslə bağlı olan şeylərdir. Məsəl üçün təqlid eləmək üçün birinci növbədə sənin qulaq absolyut qulağın olmalıdır. Əgər sən musiqili təqlidçisənsə, məsəl üçün mənim birdir ki, Müslüm Maqamayevi təqlid eləmək olar. Müslüm Maqamayevi təqlid eləmək üçün musiqili təqlid eləmək, səs təqlid eləmək üçün sənin ən azı pozisiyan olmalıdır. Baritonal tembr ol. Məsəl üçün sən necə Müslüm Maqamayevi təqlid edə bilərsən ki, sənin o səs imkanların yoxdur. Məsəl üçün "Mori verin oğluz." Əgər bu yoxdursa sən onu necə edə bilərsən? Hə, bu artıq adarionla Allahın verdiyi sənə fitrətdə olmalıdır. Və sən musiqili təhsilli olsa daha yaxşı olar. Sən gedib öyrənməlisən ki, hə bu səndə var, kör təbii olmasın da. Sən bunu düzəltməlisən. Məsəl üçün sən yamsılayırsan, tutaq ki, Azər Zeynalovu. Sən necə Azər Zeynalovu yamsın? Sənin ən azı dramatik tenor bir pozisiyada səsin olmalıdır. Heç olmasa ona uyğun, heç olmasa sən kiks oxumamalısan, xoruz buraxmamalısan, sən deton eləməməlisən. Bunları eləmək üçün sən Teymur Əmrahı necə yamsın? Sən heç olmasa bilməlisən ki, gecələr bulaq başı, onun zümzüməsidir. Bunu eləmək üçün sənin səsin olmalıdır da. Və sonra bu təhsillə bağlı şeydir. Məsəl üçün, mən uşaq idim, mənim təhsilim yox idi ki, oturub baxırdım, qulaq asırdım. Bir də təqrid olunan obyektlər, materiallar rəngli olmalıdır. Mən ümumiyyətlə onu qəbul eləmirəm. Göstərir bir nəfər də 10 muğamacını yamsıdır. Nə olsun, pozisiya eynidir, muğam da bir-birinə yaxındır. O təqrid sayılmır, o istedad sayılmır. Sayılır, yəni necə? Tutaq ki, müğənnidi müğənniləri yamsır 8 nəfəri. Təqlid edən insan, təqlid edən obyektlərin rəng çalarlarına fikir verməlidir. Məsəl üçün, sən yamsılıyırsan Lütfiyar İmanovu, ayrı tanallıq, ayrı tembir, ayrı pozisiya və yamsılıyırsan Şövkət Ələkbərovu. Bax, buna deyirlər təqlidçi. Çünki sən gör nə qədər ayrı pozisiya. Biri var, sən deyirsən, məsəl üçün, köylər qızı köylərə uçaldı. Səməndə bir də var, deyirsən, yi, məsəl üçün deyirəm də, Allah rəhmət eləsin, Həcəbdir vardı, heç vaxtı gəl, bəncə, Bakıda çıxış eləyərdi. Pozisiyanı gördünüz, məsəl üçün göstərim. Hardan hara? Fərqdir bəri bu. Müslüm Maqamayev, Polad Bülbüloğlu. Baxmışam ona, adan yoxdadır. Polad Bülbüloğlu, Georgi Otsu, bir de Polad Rəşid Beybutovu. Baxın. Onun səs tembrinə Polad tamam. Bax, bax, o artıq istedaddır. O Allah rəhmət. Bəli, Pia Patfanayfayri, Georgi Ots, bas bariton, esteri xalq artisti, Rəşid Beybutov, estrada müğənnisi tenor və Polad Bülbüloğlu, infantilin səsi. Tım ne pazvanila, genial eləyib. Bax, bax, o artıq istedaddır. O Müslüm müəllim üzr istəyəm, eləsəydi baritonları, mən onu istedad, hə, səsi var. Amma fikir verin, ayrı-ayrı pozisiya, ayrı-ayrı oyun, ayrı-ayrı tembralı. Bu istedad. Bu mən atam da deyirdi. Məsələn, mən Lütfiyar İmanovu yamsılamaq hara, rəhmətli misal üçün o cür dramatik tenorda. Mən deyir teatra gələndə, bunlar hamısı Koroğlu oxuyardılar. Bu belə, bu hara, məsəl üçün. Və ya da tutaq ki, əvvəl qədəmlərim Reyman Ələnməz, Nəsibə xan, məsəl üçün deyirəm. Fərqi fikir bilirsinizmi? Aralı fərq. Bir də var ki, hə, bir-birinə yaxındır, onunla muğamasını yamsır. O istedad sayılmır. Şəxsən, o təqliddən uzaq bir şeydir. Amma baxırsan ki, tutaq ki, Hüseyin Dəryanı yamsılayasan. Hə, kim mələdə? Doğulğun mələdə? Hamı verir. Bu hara, və Anar Nağılmaz gəlib, məsələn, bizim aləmdə rəp aləmi. Bu ayrı şeydir də. Bu səs padrajanesidir. Məsələn, bunu eləmək üçün sən qulaq asmalısan ki, mən bunu necə eləməliyəm? Bu hamısı elmdir, zəhmət tələb eləyən. Və yaxud Əkbər yamsın, deyir ki, Azərbaycanda, bizim aləmdə muskanediyada. Məsələn, onu qulaq asmaq üçün manerali, onun üz quruluşuna kimi, cizgilərinə kimi, hətta fantaziya zəngin olmalıdır. Məsələn, biri var, dramaturji materialdır. Yazırsan. Kırlatı, bəli, frazaları, sözləri və yaxud da bunu eləsəydi necə olardı? Bu fantaziya. Ta ki, Əkbər məsəl üçün deyirəm də, avtobus seçdi. Necə olardı ki, gəlin, gəlin, Əziz Bey və Köroğluya 5 dənə ayvalara gedirsən. Həsən Cəbrayilov, Allah rəhmət eləsin. Hə, o mənim üçün o Tehranda konferansların dünya çempionu olmuşdu. Allah ona qəni qəni rəhməti. Biz onun dəfələrlə görüşmüşdük. Çox istedad. Yəni adam o pikdə. Son illərdə AzTV-də. Allah rəhmət. Heyf, hə. Allah rəhmət eləsin. İlham Binəli məsəl üçün bizim gözəl istedadlı insandır. Qorxmaz müəllimdir, Allah verdi müəllimdə, Allahın canı sağ olsun. Müəllimlərdən Seymur Elsevər də. Hə, Seymur Elsevər də yaxşı, musiqili, hə. Onun pozisiyası batanallığı ona oturur. Bizə Zəlimxan Yaqubu rəhməti ya. O yaxşı yamsın. Amma yenə də bu bir qısıtlanmamalıdır. Çünki imitasiya elə bir şey ki, təqlid hər zaman yenilənməni sevir. 2023-də, 2024-də, 2025-də nə
globaldırsa, nə aktivdirsə, daha məsələn populyar. Yoxsa ki mən 56-cı ilə bir müğənni var, mənim maraqlı deyil. Ya sən eləməlisən, göstərməlisən, tutaq ki, James Brown ki 100 illər yaşayacaq, Michael ya da ki gündəmdə olan. Yoxsa mən hə 35-ci ilə bir belə bir şair var, kimə lazımdır? Hə mən bir material tapıb. Elvis Presley məsələn yadı. Bəli, əlbəttə ki, mütləq şəkildə. Edith Piaf, Edith Piaf yadı, bəli, o mucur fransız var. 96-cı ildə, 1996-cı ildə Hindistanda Kino İncəsənət Universiteti deyək, bağlandı. Türkiyədə də demək olar ki, yoxdur. 6 aylıq kurslar var. Hətta Türkiyədə bir ara belə bir ənənə yarandı ki, aktyor olmayan daha təbii oynayır. Aha. Azərbaycanda da 5 il oxuyurlar. Bu İncəsənət Universiteti lazımdır. Ümumiyyətlə, bu 5 il sırf aktyorluq keçməyə ehtiyac var mı? Ümumiyyətlə, Azərbaycanda, Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetində də istər teatr institutu, atam oxuyan vaxtı, o vaxt elə idi, Mirza Qalib adına, fakültə var, ixtisas var, kino və drama, kino, dram və kino aktyorluğu, düzdürmü? İndi sual verirəm. Ən böyük problem ondadır ki, heç bir aktyora kino aktyorluğunu öyrətmirlər. Nə öyrədirlər? Hə, texniki tərəflər, dram aktyorluğu, hə, dram, monoloqlar, səsli, səsli film fidar. Çəkilişinə aparır. Aa, indi mən bilmək istəyirəm, axı kino aktyorluğu aktyor sənətində ən çətin spesifik, ən çətin növüdür. Kino aktyorluğun kino kameranın oyunundan tutmuş, kino kameranın hissiyatından, texnikasından, kino aktyorunun oyun üslubundan. Bəs bunu hər vaxt harın 5 il adam oxuyur, ancaq nəzəriyyəsi, hə də o da nəzəriyyəni də yaxşı müəllimlər tətbiq edirsə, pedaqoqlar keçirsə və bunun da fitrətində ağlı var, savadı, istedadı varsa qəbul edirsə, vergül, gəlib düşür kinoya, buyur qardaş, oyuna qardaş düşür nəyə? Qardaş və ya da bacı düşür, başlayır belə oynamağa. Sən elə danışırsan ki, başa düşmür, bəli buna pafos deyilir çoba, pafos ayrı şeydir. Ümumiyyətlə, bir şey deyim ki, pafos iki cür olur. Akademik pafos var, bir də literaturun, ədəbi pafos var, bunları qarışdırmıyor. Flankət çox pafos oynayır, yox, bu savadsız sözdür. Bədii pafos ədəbiyyatdan gəlir. Məsəl üçün, yazılıb Medea. Heraklitin və hansı bir Herastratdan bir orada bir yer var ki, qəmli nəğmədir. Elegiya deyirlər ona. Sən bunu belə oynamağa məcbursan, çünki ədəbiyyatdan gəlir. Ona literaturla pafos. Mən durub deyəmərəm ki, o belə oynanılmalıdır. Ana, deməsən mama nəyinirsə belə oynaya bilməzsən. Çünki o janr onu tələb edir. Bu ədəbi pafosdur. Bunu qarışdırmamaz. Bir də var ki, bəli, teatral. Lazım oldu, olmadı. Gətirirlər onu kinoya ki, sən heç bilirsən anan hardadır? Hə, bu yalandır. Onu qınamıram. Çünki aktyor olsaydı o kurslarımı deyim, onu dərs keçən pedaqoq müəllim ki, bala, nə oynayırsan sən? Kinoda belə oyun olmur. Kino oyunu ən çətin oyundur. Teatrda oynamaq bəli bir dəfə oynayırsan çox çətindir. Amma kinoda oynayanda, elə bir ki, hə, 70 dubl var, ya dubldan söhbət getmir. Söhbət oyunun özündən gedir, kino oyunun üslubu var. Sən 90 dəfə çəkirsən, xeyri yoxdur. Əgər aktyor kino kamerasına yalandısa, gözləri yalanlar, çünki göz ən göstərən şeydir, insanın bütün ifadələri orada görünür. Baxırsan, bir dənə baxışı var ki, bəs eləyir. Amma aktyorun gözləri şüşə stiklo deyilir, stiklanırsa aktrisanın, onun mənası yoxdur. İstir faktura otursun, istir belə... Bu əgər... Yaralı yerdir, donuq sifətlər. Va belə. Donuq, donuq. Sən mən belə gələr ki... Nəsimi ilə Əmir Temurun qarşılaşma səhnəsi var. Deyirlər Yusif Vəliyev onu elə oynayıb ki, deyirlər ki, Yusif Vəliyev, biraz bu qədər də yoxdur, biz Topal Temuru çəmiriyək, Nəsimi... Hədə ki səhnəsini çıxarıb onu. Fikir verirsiniz filmdə... Nəsimini laq belə ekrana soxublar Rasim Balayev. Amma Yusif Vəliyev uzaqda göstərir. Bəli, çünki bir balaca yaxınlaşanda Nəsimi gedir. Çünki bəli, bəs, bəs. Rasim Balayev 3-cü kursda oxuyub. Nə qədər olmasa o təcrübə o qədər olur. Təbii Yusuf yani. Yusif Vəliyev gəl deyim o baxış. Bəzi o rus aktyorlarında da çox Amerikada bir dənə belə baxır da. Bizdə yoxdur da. Təbə indi məsələn kökündə hə. Bir dənə baxır sakitcə. Bir dəfə Vaqif Əsədov bir tamaşadır. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Deyir, orada bir yer var ki, oturub, deyir, məsələn də, aynı o fəl, aynı o fəl, o tut ağacı yenə orada həyətdə dururmu? Qaskındılar da, qədim dövə. O sözü deyə biləcək, onun istədiyi kimi deyə biləcək aktyor tapmadılar. Təsəvvürsə nə deməkdir bu? Yəni, 16-dakı xatirələr, 16-dakı faciələr, toy, bəlkə bir ad günü olur, orada bir qoyun doğrayırlar. O tut ağacı var, deyir, o dururmu? Özə gözüm bir... Ağırı İravan teatrından Səfər Əlməncə Elçin Əlbəyin atası. Vidadi müəllim, Allah ona canlı. Bir dənə o oynadı, oynaya bildi. Vaqif müəllim o, başqa işlə deyir, bir dənə mənə o lazımdı. Mirsadıq Ağayev tanıyırsan. Bəli, dostumuzda bəli. O tələb bir film çəkdi, Yaşar Nuri da oynayır, mən də oynayıram. Eşər Müslümov, çox adamlar, Azad Şükürov. Dedi ki, 94-də çəkib. Dedi ki, bəs mənə bir dənə epizod lazımdır ki, qoyun bala doğur, mən onu çəkirəm. Sən demə, qoyun da yanda adam olanda doğmur. Ölür, partlayır ki.
Elə o vaxtda film qaldı üzə çıxdı. Deyib bir dənə mən o olsa film hazırdı. Qaldı, batdı, getdi. Deyir lenti var bəlkə nə bilim hardasa təzədən düzəldi. Heyfdə cavan 24 yaşım var mənim. Nəysə Yaşar Nurin də yeni Simada görə bilərlər. Orada Zav direktor işləyir, nə işləyir bilmirəm. Ha, indi bu da deyir bir dənə o olsa o nədir? Bax o nədir? Bax o məsələ o nə istəyirdi? Ha, o insan istəyirdi. İnsan, ümumiyyətlə realizm deyilən bir şey var. Realist üslub var, xalq karnaval üslubu var. İnsan realist olmalıdır. İnsan nə qədər inan, əgər bir insan ki buna inanmırsa özü vətəndaş olaraq, şəxs olaraq, o hansı qəhrəmanı da inandırmayacaq. O qəhrəmanı qıraq pozisiyadan özünün baxmağını da inandırmayacaq və bu baş verən prosesi mənə ümumiyyətlə inandıra bilməz ekrandan. Çünki vaxt da səhnədə fərq eləmir. İnsan ümumiyyətlə əgər kino aktyoru əgər iri planda belə baxırsa, əgər mən bu gözlərə inanmıramsa, istəyir o qalxsın 18-ci mərtəbə xeyri yoxdur. Kino, dram və kino aktyorluğu ümumiyyətlə bu ixtisaslarda aktyora təkcə nəzər, yəni etüdləri, rəqsi, plastika, səhnə danışıq. Bunları bildik, bunu başa düşdük. 2024, 2025, 2030 bir sansı dövrdür. Sirius planeti. İndi çox müasir dövrdür. İndi artıq o köhnə kombinasiyalar, köhnə formaları keçmir. İndi insanlar inanmaq istəyirlər. Zaten insanlar heç nə inanmırlar ya. Aktyorun yetişdirmək, bu 5 il kurs keçmək. Bu əlbəttə lazım. Ümumiyyətlə bir şey bir məktəb olmalıdır. Çünki məktəbin proqramı var, təlim var və tədris var. Tədrisin metodikası var. A, B bu həmişə var. Dünya sistemində hər yerdə bir cürdür. Avropada bir cürdür, fransızlarda, italyanlarda, Afrikada bir cürdür, indi şərq ölkələrində bir cürdür. Qanararda rol oynayır istedadın artmasına. Valla indi elə şeylər var ki, qanarar ümumiyyətlə hər şeydə rol oynayır, amma bəzən elə məqamlar var ki, qanarar orada heç bir rol oynamır. Əgər bir adamın ki istedadı yoxsa, istəsən ona 2 milyon gətirir, bu heç eləməyəcək. Amma aktyor var ki, aç saxlayarsan, emalatxanada yaşayar, küçədə yaşayar, amma yenə istedadı onun elə durmağı, elə dayanıb belə baxmağı kifayət edir. Ümumiyyətlə həyatda söhbət kameradan və ya da səhnədən getmir. Yəni bu vacib amillərdir. Amma təbii ki, insanın maddi vəziyyətinin yaxşı olması onun yaradıcılığına birbaşa təsir edir. Yaradıcı adamın mətbəx problemi olmamalıdır. Yəni nəyə ki ümumi problem qlobaldır. Yəni bir adamın ki KTV-sini kəsiblər, bu çıxıb heç və Kral Lero, Macbet oynaya bilməyəcək. Və ya da bir adamın işığı kreativ varsa, o artıq çıxıb bəyə oynayamayacaq. Robert De Niro onun bir filmi var. Deməli o filmdən öncə gedib Afrikada bir həyətdi, tövləsi filanı var. Orada aylarla qalıb ki mən bu mühiti öyrənməliyəm o burada. Bizdə o sən demiş alınmır. Elə öz Afrikada vəziyyətindədir elə. Səni daha çox belə komediya rollarına, komik rollar oynayan təqlidçi kimi tanısalar da mən həmişə sənin komediyalarında Chaplin'də olduğu kimi mən kədər görmüşəm. Sən əslində bəlkə hərəkətlər gülməli. Mən həmişə deyirəm, bir dəfə deyəsən Rafael ilə müsahibədə də dedim. Mən uşaq vaxtından Chaplin'a baxanda mən daha çox kövrəldim. Dedim bu adam qorxur, qaçır, it düşüb dalınca, yıxılır, ha gülür. Yaxud da dalınca quldurlar düşür, qaçır ağaca çıxır, bunu öldürəcəklər, cəmat gülür. Amma gülməli deyil axı o faciədə, o sirk filmində axırda versən dairənin içində qalır. Yəni dünya bunun üçün boşdur. Hamı getdi. Mənim dünyam olan sirki dağıtdılar, apardılar. Səndə də o. Və sən iş deyiblər Al Pacino-ya oxşuyursan. Hə, şəkillərimiz var. Özüm görmüşəm. Cavanlığı eyni. Kaş o imkanı da elə eyni olaydı. Mən taparım. Göndərərsən qoyaram. Mən daha çox oxşadıram və düşünürəm ki sən daha ciddi rollar, daha belə dramatik, tragik rollar oynaya bilərsən. Məsələn, Körpü serialı mənim üçün Azərbaycan serialları içində baxdığımdan gəlir, kimsə inciməsin. Mənim üçün fəxri bir şeydir. Nəfəs dərmədən axıra qədər baxdım və sən orada o qədər müxtəlifliyi yaradırdın ki, həm sənəti göstərirdin, həm xalturanı göstərirdin, həm başqa bir dünyaya düşüb, fəxri bir dünyaya düşüb tədricən başqalaşmaq, dəyişmək prosesini göstərdim. Bax, istəyirəm o film haqqında necə düşdüm və orada çətinliklər necə oldu. Ümumiyyətlə sıfırdan istəyirəm anladasam. Mən ümumiyyətlə Körpüdən öncə ümumiyyətlə o Charles Spencer Chaplin-lə danışmaq istəyirəm. Mən bizim bir artist var, adını çəkməyəcəm, çox populyar adamdır. O mənə qayıtdı ki, mən ümumiyyətlə yamsılamaq da istəmirəm, başa düşəcəcəm adı kimdir. Deyir ki, Chaplin mahat satmır. Deyirəm, niyə? Deyir, mən heç vaxtına gülməmişəm. YouTube-da açdım belə, dedim ki, bir dənə buna bax. The Dance of Ballads var, yəni çörəklərin rəqsi var da Chaplin göstərir ki, qızlar. Deyirəm, burada gülməli heç nə yoxdur. Deyirəm, ay dibil, bunu mən sənə gülmək üçün göstərmirəm. Buna marionetka, kukla teatrında əl hərəkətləri verir. Bu o qədər çətin bir şeydir ki, adam plastikada eləməz, sinxronu tutmaq çörəklə. Hamısını, bütün orqanika, başa düşdüm nə deməkdir. Deyir, hə, deyirəm, sənə gülmək üçün göstərmədim.
Charles Spencer Chaplin yeganə adamdır ki, Oscar tarixində, Oscar almağa gələndə hamı ayaq üstə 9 dəqiqə çalır. Bu bir nə deməkdir? Bu böyük adamdır, həm də aktyordur. Bir vərəq Wikipediyası var. Chaplinin o mən uşaq vaxt baxanda mən də gülmürdüm. Mən onu ağlamışam, toyuğu yeyirlər, ayaqqabının belə. O təsəvvür Allah heç kimi göstərməsin. Ac qalarsan, ayaqqabının ipini də yeyərsən. Bu gülməlidir, yox. Elə həmin pozisiyanı ekrana verir. Yəni adam göstərir ki, böyük şəhərin işıqları toyuq kimi sağaldı, axırda da qız. Yəni mən orada gülməli şey görmə, türmədən çıxıram, belə daş atır, sönür, baxır. Orada gülməli forma məzmun və vəhdəti var. Bəli, insan nə isə oynayanda, mən də Allah şahid ki, nə isə oynayanda, hətta fars oynasam, bu fana da oynasam belə, mən həmişə çalışmışam ki, insan xarakterini saxlayım. Çünki mən oynayıram anormal bir adamı, amma vəziyyət gülməli ola bilər. Amma mən anormalam. Yəni bu normalda bu dünyanın qanunudur. Yəni mən deyə bilmərəm, mən Chaplin kimi oynayım, əstağfurullah. Amma bir yol var. Bir istiqamət var, bir yol gedir də, bir tras gedir. Biz o trası getməliyik. Amma adamlar bakı düşürlər, arada suallar, qayda təzədən daldala gedir. Yox, bir istiqamətdə oynamalısın. Mən bir məqalə yazmışdım, dedim, orada bir fikir yazdım ki, əgər dünyanın xalq artisti adı təsis olunsaydı, yalnız Chaplinə düşürdü. Bəli, yox, onun analıdır. Adam çox böyüdü, böyük adamdır, böyük adamdır. Və keçək... Körpü serialı amma mənim üçün yəni belə deyildi. Mütləq baxın, dəyərli dostlar. Hə, çox serialı bədii filmdir. 16 seri, 8 körpü, 8 seriyada körpünün otayı. Əsəhə, çoxdan YouTube-dadır ikisi də. Yəni, mən bilmirəm orada proses necə getdi, nə tər oldu, mən necə ifa eləmişəm, nə tər oynamışam. Tamaşaçılar bilir, nə qədədən baxıb bilir də, insanlar yəqin ki, aşağı-yuxarı fikir bildirlər. Hə, indi yük belə idi ki, baş rolun üstündə idi. Amma mən orada bir məqam vardı ki, mən orada nədən istifadə elədim və daha çox o mənə xoş oldu ki, bir aktyorun taliyi idi. Hansı ki, bir aktyor söhbət növbəli həyatdakı işindən get, peşəsindən get. Söhbət azar ümumiyyət həyatdakı bütün insanlar artistdir, ifaçıdır. Hamıya bir rol yazılıb, hamı onu oynayır. Məcbur oynayır, istəmədən oynayır. Və mənim demək istədiyim sözü hamı demək istəyir. O Fatmanın da sözüdür, İlqarın da sözüdür, Vüqarın da sözüdür. Sadəcə olaraq mənə düşmüşdü o yük və mən o missiyanı ötürmək istədim. Bilmirəm nə dərəcədə alındı, amma orada qəhrəmanların çevrilmələri var idi, obraza girirdim, burdan ayrı vəziyyətlər, müxtəlif variantlar var idi, stilistikadan istifadə elədim orada. İndi bilmirəm də nə dərəcədə alındı, hətta improvizasiya deməzdim onu, əslində ekspromptlar vardı, fantaziyalar vardı, əlavələr vardı orada, bəzi yerlərdə improvizasiya vardı, çünki hazırlanıb əlavələr eləyirdim. İndi pis yaxşı, yəni orada bir belə bir şey var ki, həmişə məni körpü haqqında bir cavab verəməmişə, körpü haqqında mənə sual verəndə bir şey deyirəm. Mən körpüyə görə utanmıram, buna görə xoşmuram. Amma qalan işlər var ki, şəxsən ona görə adam xəcalət çəkir. Hə, buna görə utanmıram. Bəzi dostlarım bəzi filmlərə çəkilib, müsahibə alanda yaxud da danışanda deyir, o filmlərin adını çəkmək. Hə, doğrudan öyledir. Amma buna görə utanmıram. Rafael da var onların içində, təbii, Elşən Hacı Babayev də. Burada dedilər ki, adını çəkmək. Adını çəkmək. Mən də çox 20 neçə film var ki, utanıram adını çəkmək. Amma mən... Bilirəm, heç getməmişəm ki, ayıb deyən, ora xüsusi adamları yoldurdum, ki, buna xalçadır belə, yəni bu o deyil, bu xalçadır. O filmdə şadruh ifadəsi kimini deyə? Hə, o ümumiyyətlə şadruh şeydir də, yəni ruhun şad olsun, hə, uşaqlarda ssenaristlər yazmışdı. Əslində belə bir şey var, ifadə var, hardasa işte. Şadruh. Qərib cinlər diyarında, orada cinlər danışanda deyirdi, əstağfur iblis. İblis, əstağfur iblis, onu da yaxşı tapdı. Qəşəyə tapılar o vaxtı, onu. Azər axşamdan müsahibə alanda bir fikir dedi ki, biraz iradlarımı bildirdim, söylədi ki, indi qeyri peşəkarlar peşəkarları işlədir. Əgər bir sponsor varsa, niyə o qeyri peşəkara pul verir? Söhbət qadından getmir, onun əndamına görə. Kişilər də var onun içində ki, pulu o alır, deyir, mən nədir, deyirəm, peşəkar aktyor işlədir. Ümumiyyətlə, bu ictimai sifarişlə bağlı bir şeydir. Söhbət televiziyalardan, kinodan, serialdan, verilişlərdən getmir. Ümumiyyətlə, o vaxt qeyri peşəkarlar işlədirlər ki, ətrafda hamısı qeyri peşəkardır. Və çox təəssüf ki, Azərbaycanda bu dəqiqə qeyri peşəkarlar ona görə peşəkarlar işlədirlər ki, qeyri peşəkarlar hamısı çoxdur. Ətrafda bu qeyri peşəkar, bu qeyri peşəkara birləşir, bu sponsor da qeyri peşəkardır. Nəyə ki, savası, hamısı, heç nə bilmir, ümumiyyətlə. Bu da qeyri peşəkar, bu da hamısı, bu da bu məcbur peşəkar yazıqda qaldı ki, mən kimdən işləyim, kimdən, qeyri, sən də qeyri, sən də məcbur işləyir, onu qınamıram. Bu son 20 ildir haradasa belədir, ya 15 il, amma əvvəl belə deyil, əvvəl peşəkar adamlar var idi, istər investorlardan otururdu ki, bunu eləmək olmaz, məncə bu daha yaxşı olur, təəssüf ki, indi onlar da yox. İndi pul da ola bilər, məsələn, qeyri peşəkarlar, Təminə və Zaruf serialı var idi, yaxşı oynayırlar, aktyorlar, orada mən hər dəfə deyirəm, orada Təminənin bir rəfiqəsidir ki, gəl aptekdən nəsə almağa, deyir,
falan derim ama neyi deyirsiniz? Evromu. Öldürür de deyirim. Ben deyirim üçümüzü bir normal adam koyarsa. Deyirim ne puzu çekmişler. Deyirim tek ki ben efirde görünüm. Tek ki ben böyle. Biraz o pulla da bağlı olabilir. Mesela Rasim Balayev'le rahmetli Fuat Poladov baha çekilirdi. Aslında baha deyilir epik kuruştu ama ay yok ona verdiğime 5 tane ile küçeden tutarım. Küçeden tutarım. Küçeden he oradan buradan boş sanayi gel. Öyle şey olur ya. O da ben, yani. Ve her yerde de ben bu filmde görüntü de bağlı. İki tane serialda çekildim. Böyle bakırlar. Bir bana dedi ki sen Nater, sen demeli istedadı dedi. Sen yakşı aktör olsan çekil. Ama ben 4 tane deyir seriala çekilmişim. Sen hiç birine de çekmişler. Dedim ha doğru deyirsen de. Böyle bir şey. Allah sabırlısın. Anca dua elemiyorlar. Başka hisse. Başka ne? Biz anca dua eleyemeyiz. Başka hisse. Başka sözün. Son sözünde yekunlaştı. Son söz adeta mahkemede olur ama burada ben ürək sözüm. Ürək sözüm deyərdim ki, yani çok sağ ol ki doğrudan qardaş dəvət eləmisən. Çünkü ben yani nifrət edirəm efirdə mənasız söhbətlərə, lağlağıya, həbi başva şar keçirt fırran, yəni orada həbi falan kəsi yamsıla, burada bir dombalaq aş, burada bir dənə zəng elə falan kəsən məzələn. Yəni o şeyləri 90-cı illərdə eləyərdim. 19-18 yaşında və ya da 20. Amma biz 40 yaşında insanlara elm maariflənməni məcbur və ya da tövsiyə etdiyimiz vaxtda mən durub yəni o anormal verilişlərə getmək vaxtım yoxdur və insanlara izah edə bilmirəm ki, bəzi kanallara dostlar, bunun nə təkəbbürlə, nə belə deyək, özünü dartmaq heç nə əlaqəsi yoxdur. Bu mənim peşəmdən və mənim sosiumdakı durumumdan irəli gələn bir şeydir. Yəni mən əgər durub insanlara şarın içində başıma kağız yapışdırır bu söz deməyə ehtiyacım yoxdur. Çünki mənim nə o reklama ehtiyacım var, nə o tipli şeyləri göstərməyə ehtiyacım var. Şükür Allah 5 nəfər tanıyır, kifayət edir. Mən bir çıxıb hər bir dənə burada bunu oyna, onu lazım deyil. Mənə bu dəqiqə o vaxtımdır ki, 10 ildən sonra, 9 ildən sonra mənim 50 yaşım olacaq. Mən 50 yaşında böyük bir teatrın, bir mədəniyyət naziri, insanlar böyük işlər görür. Mən durub çıxıb efirdə, hə, mən insanlar 25 yaşında, 23 yaşında heykəlin qoyurlar Tesla kimi və ya da Asəb Zeynalı kimi. Mən durub burada 40 yaşında şey oynayacağam. Yəni şar partlayacağam, sən sonra. Axarla getmirsiniz. Doğru. Hə, bəzən axına qarşı getmək lazımdır. Bəzən axına qarşı daha maraqlı olur. Onda fərqli olur. İnsanlara mən fərqli olmağı arzulayıram. İstənilən planda, istənilən peşədə, istənilən yolda fərqli olmaq lazımdır. Anormal yox ha, fərqli. Fərqli olmaq artıq özün olmaq deməkdir. Bunu arzulayıram. Çox sağ ol Novfəli. Minnətdaram, çox sağ ol. Dəyərli dostlar, mən də bugün Novfəlinin söhbətindən çox şey öyrəndim. Baxdılar ki, mən də incəsənəti bitirmişəm, 5 il teatrda işləmişəm. İndi də elə çəkiliş meydançalarında filan da premieralarda məşqlərdə oluram, amma doğrudan da bilmədiyimiz çox şeylər varmış. Bax, belə adamları dinləyin. Mən həmişə niyə deyirəm, kanalımızın az qala devzinə çevirir ki, küyə getməyin. Kim nə desə, o dəqiqə onu mütləq həqiqət kimi qəbul eləməyin. İncə sənətimizlə məşğul olun, incə sənətimizə baxın, teatrlara gedin, filmlərin premierasına gedin. Baxın, izləyin. Hamı deyir, xarici seriallara baxırıq ancaq. Bizimkinə baxmayın, baxmadan da tənqid eləməyin. Ən az orada 1-2 aktyoru kəşf edə bilərsiniz. Sağ olun, salamat qalın.